travma əmələ gəlib beynində. Adam görəndə qorxurdu, ürkürdü. Təxminən 6 ay əvvəl burun əməliyyatı keçirən 21 yaşlı Kəmalə Əbilova oktyabrın 27-sində səhər saatlarında yaşadığı çoxmərtəbəli binanın 5-ci mərtəbəsinin eyvanından yıxılaraq dünyasını dəyişib. Hadisə Sumqayıt şəhər Şəfəq qəsəbəsində baş verib. Yaxınların dediyinə görə əməliyyatdan sonra Kəmalənin vəziyyəti heç də düzəlməyib və günü-gündən pisləşib. Bir 6 ay bundan qabaq burun əməliyyatı keçirib İstanbul klinikasında. Ondan sonra bu uşaqda travma əmələ gəlib beynində. Ondan sonra indiyənə kimi, o həkimə, bu həkimə, heç cür alınmadı. İndi özüm bu vəziyyətdə gəldi, həmən vəziyyətə düşdü. Özdəkin universitet tələbəsi, Bakı Dövlət Universitetinin tələbəsidir. Əlaçı olubdu orada da burun plastik əməliyyatından sonra beynində belə bir travma əmələ gəlib. Burnu istədiyi kimi olmadı, yoxsa necə? Yox, hər şey qaydasındaydı. Amma nəsə, deyə bilmərəm, narkoz artıq olub, ya haradasa sinirə toxunublar, ya nəsə, budur da vəziyyət. Xanımı əməliyyat edən cərrah kim olub? Rəşad Məmmədov, həmən klinikada, mən də orada olmuşam. Həmən əməliyyat vaxtı mən də getmişəm. Rəşad Məmmədovun bu 6 ay ərzində baş verənlərdən xəbər var? 6 ay ərzində inanmıram, əvvəl nə dediyimiz odur. 3 dəfə apardıq yanına, dedi ki, mən buna eləmişəm, manə də yazdı, dərmanlar verdi. Ondan sonra dərmanlar buna əks eləyirdi, təsir eləyirdi. Ondan sonra da elə gəldi və adam görəndə qorxurdu, ürkürdü, deyirdi gəlmə mənim yanıma, üstümə gəlmə. Əməliyyatdan sonraki 6 ay ərzində yəqin ki, universitetə getmədi də? 2-3 dəfə gedib, evə ancaq qapanmışdı və evdən çölə çıxmırdı. Sinir nə dəyib, nə olubsa, narkoz çox olub, yoxsa nətər olubsa, ondan sonra insan adam görəndə oturub söhbət edirsən, gəl məndən söhbət edirsən. O elə bir şeylər. Bilmirəm, o sinir nə dəyib, yoxsa narkozu çox verib. Qonşumdur bəs 4 illi, 5 illi bir yer. Elə şəhərcikdə də bir yerdə olmuş. Elə də pis uşaq olmuyor, belə deyərəm bəlkə binada elə, bəlkə də elə ondan yaxşısı yox, olmuyor. Elə böyük xəstəxanada da olmuşuq. Bəli, dəfn elədi.